Qubada bitilməmiş əkin sahəsində yanğın hadisəsi baş verib. Güclü küləyin təsirindən qısa müddət ərzində yanğın geniş bir ərazini əhatə edib. Hazırda ən böyük təhlükə isə Quba şəhər avtovağzalı üçündür ki, Fövqəladə Hallar Nazirliyinin əməkdaşları məhz yanğının avtovağzal ərazisinə keçməyinin qarşısını almaq üçün bütün cəhdlərini edirlər. Hadisə yerinə Quba yanğından mühafizə hissəsinin 3 yanğın söndürən avtomobili və 20 nəfər canlı qüvvəsi cəlb edilib. Küləkli hava şəraiti yanğın söndürənlərə çətinlik yaratsa da, qısa zaman ərzində alovun şəhər avtovağzalına və yaxınlıqdakı tikililərə keçməsinin qarşısı alınıb. Ümumilikdə hadisə nəticəsində 5 hektar biçilməmiş taxıl sahəsi yanıb. Ətrafdakı əkin sahələri yanğından mühafizə olunub. Yanğın baş verən əraziyə Quba rayon icra hakimiyyətinin başçısı Ziyəddin Əliyev və Fövqəladə Hallar Komissiyasının nümayəndələri baxış keçirib. İlkin versiya olaraq hadisənin ehtiyatsızlıq nəticəsində baş verdiyi ehtimal edilir. Gördüyünüz kimi yanğının qarşısı, yəni məhdud lokallaşdırılıb və qarşısı alınıb ki, və digər əkin sahələrinə, digər sahələrə, yaşayış məntəqələrinə, digər obyektlərə keçməsi rayon Fövqəladə Hallar Komissiyasının üzvləri ərazidədir, dərhal hadisə yerinə gəlib. Adiyyatı dövlət qurumlarının, yanğından mühafizə xidmətinin əməkdaşları buradadır. Mühafizə texnikaları, canlı qüvvə cəlb olunub və yanğın hadisəsinin daha geniş miqyasa yayılmasının qarşısı dərhal alınıb. Hazırda baş vermiş hadisə ilə bağlı araşdırma aparılır. Araşdırmanın sonunda yanğının dəqiq baş vermə səbəbləri müəyyən ediləcək.